Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, buyurun baxın. Bax belə qısar qutular satılır. Diri çəkiləri 25 kilodan 48 kiloya qədərdir. Buyurun baxın. Damazlığa yararlı heyvanlardır. Bütün iqlimə uyğun gələn heyvanlardır. İstiyə, soyuğa. Buyurun baxın, hörmətli müştərilər. Şok şok endirim. 30'un 40'ın alana. Biri səkidə aşağı yeri var, qiymətdə aşağı yeri var. Buyurun baxın. Kim almaq istəyirsə bizimlə əlaqə yaratsın. Buyursun, getsin, alsın. Super qısar quzulardır. Təmiz qan qısar quzulardır. Gördüyünüz kimi. İnşallah olsun görürsünüz quyruqlarında zadında. Yüzdən artıq heyvandır. Hörmətli müştərilər, kimə nə qədər lazımdırsa buyursun, getsin, alsın.